Elə ki, qiyamət olacaq, qiyamət olanda car çəkən Allahın bir mələki var, nida eləyir, car çəkir, qışqırır. Qiyamət günündə elə səslə qışqırar, bütün məhşəri bürüyər həmən o car çəkən. Bütün insanlar qulaqların yalnız həmən o carçıya yönəldərlər. Görəsən, bu car çəkən, nida eləyən, qışqıran nə deyir, çağıran nə deyir? Deyir ki, Allah qonaqları ayrılsın. İnsanlar bir-birinə baxarlar, Allah qonaqları görəsən kimdir? Allah yenə də mələkələrə əmr eləyər ki, çağırın, Allah qonaqları ayrılsın. Onlar ayrılanda bir dəstəni ayırarlar və Allah təala buyurar, bunlar üçün cənnətdən mərkəb gətirin, minik. Nurdan bir mərkəb, bir minik gələr, oturarlar, hər bir şəxsin başına tac qoyarlar. Onlar bir-birinə deyərlər, biz nə əməl sahibiyik ki, biz Allahın qonaqlığına gedirik. Səs gələr. Siz oruç tutanlarsınız. Siz Ramazan ayında Allahın qonaqlarıydınız. Nə xoş. Nə xoş oruç tutanların halını. Allah təala buyurar ki, ey mənim mələklərim, açın cənnət qapısını. Udxuluha bisəlamin aminin, girin rahatçılıq evə.